Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Xankəndidə Rusiyanın mobil operatoru Telekinin xidmətlərindən istifadə edənlərə gələn bildiriş ermənilər arasında qəzəblə qarşılanıb. Musavat.com Oxazı istinadən xəbər verir ki, bildirişdə Azərbaycana xoş gəlmisiniz. İfadəsi həmçinin mobil operatorun təklif etdiyi danışıq və internet tarifləri təqdim olunur. Bildirişdə digər diqqət çəkən məqamsa mobil operatorla bağlı yarana biləcək xidmətlərlə əlaqədar Rusiyanın Azərbaycandakı səfirliyinin telefon nömrəsinə müraciət olunmasının tövsiyə edilməsidir. Rusiya Xarici İşlər Nazirliyi Cənubi Qafqazdakı son proseslərə münasibət bildirib. Yeni Press Az reportu istinadən xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin informasiya və mətbuat departamentinin direktor müavini İvan Neçayev keçirdiyi brifingdə danışıb. Regiondakı vəziyyət hələ də Moskvanın diqqət mərkəzindədir. Bütün məsələlər o cümlədən Laçın dəhlizi ilə bağlı məqam üç tərəfli razılaşma əsasında həll edilməlidir, o deyib. Neçayev xatırladıb ki, Rusiya tərəflərlə daim təmasdadır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.